Əslən Gedəbəydən olan və Sabunçu qəsəbəsində yaşamış Türkmən Məmmədov II. Qarabağ müharibəsi zamanı şəhid olan qəhrəmanlarımızdan biridir. Onun yaşamış olduğu Sabunçu qəsəbəsindəki evi hal-hazırda bərbat vəziyyətdədir. Ailəsi qeyd edir ki, Sabunçu icra hakimiyyəti söz verib ki, Türkmənin yaşadığı küçəyə asfalt çəkiləcək, küçələrinə elektrik veriləcək. Lakin bugünə qədər nə asfalt var, nə də ki işıq. Ailə yas mərasimləri üçün quracağı çadırı isə suyun içində qurmaq məcburiyyətində qalıb. Daha ətraflı şəhidin yaxınlarından dinləyək. Bakı'da kulluk edildi. Bir şükürde. Ayın 27'sinde, sentyabrın 27'sinde Gedifler Ağdam Dört yolunda Ağdam Dört yolunda bize haber geldi ki ata ben falan yerdeyim. Habersiz. Oradan da aparıflar 3 gün sonra. Aparıflar Fuzeli rayonu. Füzeli rayonuna orada aparıflar şekercik deyilen kentte rayonda bilmiyorum orada döyüşte olduklar orada da şehir oldu. 15 gün sonra planlar sonra bir de zeng edilen Türkmen haradasan bizim geldiğimiz Füzeli kaçışkınıdır. Kahtı dedim ama yegane birbirinin gilin torpağındayım. Dedim sən nə vaxtdan oradasan? Valla ben niye bana demirsin? Dedim ama seni ne rahat ben de anayam. Ağladım illerin biriyle. Ağladığıma göre buzlar oldu. Pis oldu için ağlama. Yaxşı olacak mama. Her şey yaxşı olacak. Ağlama. Benim yüreğim burada sen ağlayanda xeref olur. Ağlama. Her şey valla yaxşı olacak. Qələbiyle geri dönersin. Allah'ın köməyiyle. Qırıp biçip parmışsın. Az kalıp bir şey kalmayayım. Heç ne. Mən de dualar. Millerim Allah belinde. Allah belinizle olsun. Allah köməyiniz olsun. Allah size yar olsun. Valla. Kulaç korlu balam. Heç ne. Çarşın boyu balam. Ne eleyeyim balam, yeri yurdum o dağlamadan. Ben ne eleyeyim, büyümüş buraya bakalım. Bir de hanım bu... Geldi, heç bizle ölen dəfin günü nə maraqlandı, nə elədi. Gəlib qıraqdan onun nə bilim əl altlarıdır, mavinləridir. Bir olar gəlib maraqlanıb və salam. Hə, bu dəqiqə asfalt çəkilir, yol pis bərbat gündə, sonra nə bilim, torpaq zatöydülər, hələ bir az düzəltdilər. Bu dəqiqə 2-3 günə asfalt çəkilir. Su gəlir. Hə, bu da olmadı, sonra heç gəldi 3-ün, səhər 3 olacaqdı, axşamı icra bizim həyətdə gəlib, onda maraqlanıb. Sonra aradan keçdi biraz, biz zəng elədik ki, bacım eləyib ki, heç bu şəhidin ailəsində bir insan maraqlanmıyormu ki, və buradan şəhid gedib. Qarib bacıma nə bilim, göbut cavablar verib. Verəndən sonra da heç nə qarib deyib ki, o Gedəbəyə baxır. Bölgələrə bölünür, hə? Azərbaycan bölgələrə, Gedəbəyə baxırdı, mənim oğlumu yollardılar da, Gedəbəyin özü də sərhət bölgəsidir, döyüş bölgəsidir. Gedər Gedəbəyə deyirlərdi də, suluş basın. Bölgələrə bölünəndə, Azərbaycan vətəndaşı yaxı. Azərbaycan vətəndaşı bölgələrə bölünməməlidir. Azərbaycan vətəndaşı o, demək, hamı bir olub bir... Bu savunçu baxmır nədir? Biz oraya baxmırıq. Gedəbəy baxır. Getsin sizlə Gedəbəy maraqlansın. Savunçu biz baxmalı deyilik. Bölgələrə bölünürük. Şəhid bölgələrə bölünür. Şəhid Azərbaycan üçün şəhiddir. Bölgələrə bölünsə hər tərəf onda gedər Gedəbəy də suluş bilərdi mənim balam. Mən qana da düşməzdim. Daha onu Allah bilir. Allahın hər şeyi əlindədir. Onun da qədəri buruymuş. Nə deyim? Bax, əmbə, oğlunun dedikləri adamı ağrıdır.
Elə sözü niyyət deməlidir. Sən icrasan. O nə demək? Maraqlanmalısan. Mən şəhid vermişəm. Gözüm qan yaşlıdır. Deyir, səsinizin tonunu qaldırın. Niyə? Deyir, kim? Səsinizin tonunu çox qaldırın. Niyə bu söz deyir mənə şəhidin ailəsi? Kim üçün gedib bu şəhid? Devlet üçün, ölkə üçün, xalq üçün. Torpaq üçün. Torpaq üçün. İndi belə baxanda şəhid ölən kasflar üçündür. Ölən, elə, ölən hamısı kasflardır. Kasflar üçündür vətən. Yiyif dağdan yekələr üçündür. Vallahi elə yekələr üçündür yiyif dağdan. Yox, niyə o nazir, elə onun savunçısı, o binin, onun hansının oğlu gedib? Yekələr də yan olardı. Dövlət o qətə pullar ayırır, hərə yiyib öz üçün dağdı verən keyf edilir. Kasıbların heç maraqlanan yoxdur ki, görək nədir dərdi. Prezidentimiz neçə dəfələr ayırıb, kanalizasiya üçün pul, yol üçün pul. Hanı, nə çıxardıblar ortaya? Sudan qapıma dinləyirlər. Sudan o günü mənim qapım yarıb keçmək olmurdu. Su görməncə elə bil dəniz idi. Ləpələnirdi. Sapoqla gəzirdim. Sapoqla gəzirdim. Quyu daşıb həyətimlə bir olmuşdu. Üfünətdən baş düşdü. Gəlir suyu görüldü. Allahın eşi. Mən yoldaşıma dedim ki, o suyu çək. Göndər ilə də. O cırıya göndər ilə ki, belə də yaşayış olar. Oğlan öləndə 3 dəfə su çəkilib burdan. 40 manat pul vermiş. 40 manat elimde gelirim yok. 120 manat aylığı var mı ki 120 manat pul verir? Kuyu dolu taşır. 40 manat maşına. Dokuza döndürüm ocağın kırağında. Bir maraqlansınlar, bir baksınlar. Ana ya. Verende değil alanda ne terse kalıcı kuş gibi. Verende ne terse söz başka gayet de mi? Benim oğlumu sıfatına bakında ben keçirim. Oğuz böyütmüşsün. Böyütmüşsün, vətən sağ olsun. Vətən sağ olsun, bana da kömək olsun. Baxmalıdırlar, maraqlanmalıdırlar. 7 aydır mənim hökmətim kör ocağın qırağında. Bir dəqiqə, səbir, təşəkkür, müzəffər ordumuza. Xüsusən təşəkkürlər zabitlərə və şahid bütün balalarımıza Allah rəhmət eləsin. Amin, Allah rəhmət eləsin. Şəhidlərlə 4 gündə müharibə qutarıb 40 gəlib, hələ bir dənə çəkici, bir dənə kanaldan gəlib çəkici eləmir ki, görək bunun vəziyyəti ölüdür, diridir, nə tər yaşayır. Bir maraqlanmıyırlar ki, bu 40 gündə bu ailə bəlkə ölüb. Oğlu vətən uğrunda bütün hamı canımızdan keçməliyik. Ali baş komandarımıza can sağlığı. Müzəffər ordumuza can sağlığı. Bütün zabitlərə can sağlığı. Bir də ikinci şəhidlərimizə bütün rəhmət. Hamımızın şəhididir. Hər oğlun işi deyil ki, vətən uğrunda gələ şəhid ola gələ. O şəhidlik qismət idi onu oldu. Şəhid oldu. Fəxr edirəm. Mənim nəvəm şəhid olub gəlib. Torpaq üstündə. Torpaq üstündə şəhid olub gəlib. Həmişə danışırdı mənlə baba. Darıxma gəlirəm. Bir şey qaldıb baba. Darıxma gəlirəm. Sən hazırla. Ay dərdin alim nə deyirsən hazıram. Gəl qulluğunda hazıram. Baba gəlir. Baba hazıram. Deyirəm dərdin alim gəl. Baba hazırım. Gəlirəm ha qalıb. Bir ayım param qalıb. Nənlə rahat olma. Gəlir tamam. Axşamı mənlə danışdı. Növrüm baba nə var nə yox dedim dərdin alim. Mənim nə dərdim var? Mənim dərdim sizin kimiz cavaz saldatlar dafsı komandirlərdir. Qələbə çalın gəlin. Dedi baba, yaxınlaşıb bax, çalıb gəlirik. Qətin ay rahat olma. Həm də dedi baba, mənə bir həftə zək çatmayacaq. Mən gedirəm. Abala, hara gedirsən? Dedi bizi elə ola bir bölgüyə bax, döyüşə basırlar, qabağa basırlar. Heç vaxt deməmişdi. Deməmişdən mənə dedi. Mən getdiyi bölgələri demir. Bir də o vaxtı mənə zək gəldi rayondan, komisardan gəldi ki, nəvə yaralanıb. Dedi şəhid olub, Allah haqqı. Dedi Məmmədov, vilayət vəzir oğlu. Siz sizimi komisardan dedi, bəli. Dedi nəvən yaralanıb Füzulidə. Mağadiyə verə ölüb, üç gün gəldim komisarlığa, sağ olsun. Dənə komisarlıq da öz sücuyətini bildirdi, getdi, bizə maşın verdi, bizi rahatda getdik Füzuliyə. Yetiş, mən buradan gedənə tə gördüm, qardaşım oğlundan atası gedib, şəxsiyyətini müəllim eləyib götürüb. Cinaziyi Uskoriya qoydular, getdilər, gidib yerlədik, bizi yola saldılar. Gecədə getdilər, orada bizi vermədilər, tabutu mecciddə saxladılar.
Seher dedi, yedinin yarısı mı? Yani seher yedinin yarısında gelir götürersiniz. Gettik götürdük, bize burada icra aparatı bir şehir sabitinden başka icra aparatını gelip demedi ki, ay vatandaş, ay şahit anası, ay şahit atası, ay şahit babası, başınız sağ olsun. Vatan için, vatan uğrunda şehit olup bu. Hamımızın şehidimizdi bacım, hamının şehididir. Teyze benim yok. Tüm şehitlerin kabağında başlıyor. Teyze 3 merasim geçenden sonra gece saat 11 olup, bilmem 12 idi bir 4 idi. İcra Batısı Adil Mellim bu çabancının. İcra Batısı prokurorluğu yanında ne bileyim biri sesliler de 5-6 adam geldi. Bizi üzücü hesap edin. Biz falan yerde de şehitimiz var idi. Oraya gitmiştik, gelebilmedik. Dedim be gelebilmedin orada şehitler hıyabanında defin edildiğinde niye gelip o şehidin başından atasına anasına başsağlığı vermiyorduk biz orada onu defin edildik sen o anda yukarıda çekilip dururdun. Türkmen balamız ile benim gözüm kabağında büyüyüp o uşaq vaxtından çok zirenç, koçak bir uşaq idi. Ben Veliyev Kemal Serdaroğlu. Biz 90'ın cilden burada mescidini açmışız. O Türkmen bala da benim gözüm kabağında büyüyüp uşaq vaxtından elə qoçaq cəsurluğunu bilinirdi ki, bu uşaq belə qoçaq uşaq idi. Bir davanın üstündə ona 10 dəfə göndərərdinsə, o ətqaz eləməzdi, elə bir uşaq idi. Yenə indi bu torpağın uğrunda şəhid oldu, Allah rəhmət eləsin bütün şəhidlərimizə. Biz onunla fəxr duyuruq. Fəxr duyuruq ki, biz onu da xahiş edirik ki, o bu, bizim bu küçədə, Türkmanın ad verilməsini onu da xahiş edirik. Möhtərəm prezidentimizə halal olsun. Ona şəxsən bütün bu Azərbaycanın mərd oğlanlarına qurban olaq. Allah can sağlığı versin. Prezidentimizə can sağlığı versin. Bircə dənə mən onu bilirsəm mi demək istəyirəm ki, Türkmən balanın unutmaq lazım deyil. Xahiş edirik ki, bir dənə bu şəhidlərimizin hamısını Allah rəhmət eləsin. Bu küçüyə də bir baxım görmürlemək lazım. Vallahi buranın kanalizasiyası yox. Yani yağış yağanda buranın qurun suyundan tərpənmək mümkün deyil. Və bunların həyatını keçən səbər su başlamışdı buranı. Yani həyətə girmək olmurdu. İndi özünüz də çəkə bilərsiniz də. Bunun bu görür, yaşayış, nə vəziyyətlərdir də burada. Öyün bir oğluydu. Hamının ürəyi ağırsıdır də. Evin bir oğlu elə bilmən qapısı bağlandı də. Belə götürək. Həm bə vətən sağ olsun. Biz de fəxr edirik Türkmen balamızdan. Atasına, anasına, nənəsinə baş sağlığı veririk. Allah qoy, səbr versin. Allah can sağlığı versin yerdə qalanlara. Bütün əsgərlərimizə Allah özü kömək olsun. Şəhidlərimizə Allah rəhmət eləsin. Gəlməyəndə acıqlandım bunun komandırını. Gördüm, bana cavab vermir. Dedim, ay oğlum, mənim... Düzgün danışırım. Haradadır Türkman bana bir cevap vermir. Dedi hala. Bölgesindedir. Qabağa gedibdi. Burada yok yanımda. Bölge, döyüş zanındadır. El o danışır, bu danışır. Ona delega kesilir. Gözümüz tökülüb. Belimiz kırılıb. Atasını qoyub suyun üzündə, anasını qoyub suyun üzündə. Yeri yox, yurdu yox, köpək duranı yox. May ayından şəhidin anasının pensiyası kəsilib. Gözü, yeddaydı bu, kör gözü, onun zanı kəsilib. Kəsilib. O nə ilə dolanır şəhid anası? Mən pensiya alırdım bu gözümə görə. Mənim pensiyamı may ayından vermirlər. 108-ci aydır da. Bu dekabr 8-ci ay. 8-ci aydır mənim pensiyamı. Gedirəm Gədəbəyə. Gədəbəy deyir, gedin zaddan keçin. Tibb mərkəzindən. Oraya gedirəm, ora deyir, bizlik döyür, bura deyir, bizlik döyür. Bilmirəm, haraya dərdim edəm, kimə dərdim. Hələ də nə xəbər var, nə ətər var ki, mənim pensiyamla. Mən ona 8 aydır nə zülümlə, nə əziyyətlər çəkirəm onu bir al. Yoldaşım xəstədir, 2 dəfə məyyət olur.
Oğlum da əsker vətən üçün indi gedib qulluğunu eləyirdir. Köməyini göstərir. Ha, indi vətənimizdir də gedib eləməlidir. Vətən ham üçün vətəndir. Sonra bu vətən indi üçün doğuldu. Sonra mən bu deyirəm ki, oğlum əskərdir. Və mənim bir yerdən gəlirim yoxdur, bir götürümüm yoxdur. Mənim pensiyamı da bərpə eləyin, qonun heç olmasa pensiyamı alayım. Pensiya ilə salıb dolanırdım, onunla bir işimə araşırdım. Mən gözümə neçə aylar da dərman alıb tökəmirəm. O deyir, bizlik döyür, bu deyir, bizlik döyür. Vallahi bilmərəm kimə daha dərdim də. Bizi onu da yadımdan çıxardı vallaha. Daha o da yadımdan. Mən oradan oğlum o göydə kallaha and olsun. Zəng eləmişdi sentyabrın 24-ü. 22-ci nə bax belə eləli soruşdu ki, mama pensiyanı düzəlib. Yanvarda sən gəlirsən ha da bu üstü. Dedim, ben deyilim. Dedim, yox, hələ düzəlməyib. Ola bil, ona bir dərd oldu. Dedi ki, mama, bəs siz nə ilə dolanırsınız, nə yiyirsiniz? Dedim ki, vallahi bala, səni fikirləşirəm, heç mən daha pensiyayı yadımdan çıxartmışam. Bıca müharibə qutarsın, səhər salamat gəlin. Pensiya zaten heç düşünmürəm. Bircə sizi düşünürəm. Allah sizi qorusun. Allah sizi pənahında saxlasın. Bütün cəm əsgərləri. İçində də səni. İçində də səni qələbi ilə Allahın köməyinlə geri dönərsiniz. Bana belə qələbi ilə. Yaxşı olar inşallah. Heç pensiya zad dedim. Daha yadıma düşmür. Sən gedəndən pensiyayı zadır. Fikirləşmirəm. Orada gördüm ki, çox kədərləndi ki, bəs siz nə ilə durmanırsınız?